Salam əziz uşaqlar. Salam əziz uşaqlar. Xoş gəlmisiniz bizim kanala, Kövsərin kanalına. Xoş gəlmisiniz, ay uşaqlar. Bizim Kövsər kanalına. Bizim belə... Biz bugün Azərbaycan bayrağını düzəltməyi öyrənəcəyik. Bunun üçün bizə nələr lazımdır? Bir çubuq. Bir xətkiş. Bir xətkiş, bir göstər. Xətkeş, rəyli kağızlar, qayçı və kleylər, yapışqan. Kövsər, ilk öncə çubuğumuzu qoyuruq bir kənara və bizə lazım olan rəngləri seçirik. Kövsər, de görüm, Azərbaycan bayrağında neçə rəng var? Say, Azərbaycan bayrağında hansı rənglər var? Atlarını de. 1, 2, 3 rəng. Və bu 3 rəng hansı rənglərdir?